Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Bu mənzillə tanış edəcəm sizi. Mənzil 7 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Gördüyünüz kimi lift, kassa havuzu. Üç otaqdan ibarətdir. Girəşən belə bir dəhliz. Ümumi sahəsi 90 kvadrat metrdir. Belə bir geniş zalı. Və zalında gördüyünüz kimi abi sofka daşdan yığılıb. Pol parçetti. Zalla züpəyə züpəyə mətbəximiz var. Yəni mətbəx nevi quraşdırılmalıdır. Və açıq balkondur. Gördüyünüz kimi kombi quraşdırılıb. Hazır vəziyyətdədir. Və mənzilimizin həyata baxan hissəsidir. Gördüyünüz kimi qarşısını bina kəsmir. Çox gözəl havalı. Və daha bir yataq otağımız. Bura böyüklər üçün yataq otağıdır. Və detisk otaq, yəni uşaqlar üçün. Sanitar və uşaqlarımız ayrı-ayrıdır. Hörmətli kanalizəyəcəyimiz qalış kupca var. Yəni, tüm kommunikasiya xətləri mövcuddur. Liftimiz mövcuddur. Belə gözəl mənzilə sahib olmaq üçün bizlə əlaqə saxlayın.